Evranüz telekanalı Azərbaycanın erməni işğalından azad edilmiş Ağdam rayonu ilə bağlı Qafqazın Hiroşiması adlı sujet hazırlayıb. Sujetdə erməni vandalizmi nəticəsində dağıdılan yaşayış evlərindən, məktəblərdən və məsciddən söz açılır. Daha sonra bildirilir ki, artıq Ağdam üzərində nəzarəti bərpa edən Azərbaycan ərazilərin minalardan təmizlənməsinə başlayıb. Ərazilərin təmizlənməsi və infrastrukturun yenidən bərpası üçün illərin lazım olacağı ehtimal edilir. İllər əvvəl Ağdamdan gedən minlərlə Azərbaycanlı məcburi köçkün yenidən bura qayıtmağı arzulayır, deyə sujetdə bildirilir.